Assalamualaikum. Hurmatli Allah'ın qaytının müqlisləri. Allah'a hamd sənal olsun. Peygamberimiz sallallahu aleyhi ve sellem'in salavat salamlar olsun. Mana məscidimizdə hamdülillah Allah'a şükür qurulış işləri ketyapdı. Yəni bugündən başlandı inşallah. Ustalarımız gelişken. Mana paduşkası toluq 100% bo'ldi. İnşallah bu tarafdan dışterişlik üçün fundament qoyulyapdı. İnşallah ertəndən qış terişçiləri həm başlanadı. Mənə bir də qışlarımız gəliyəbdi, Xudan qalısı. İnşallah mənə şu qışlarımız gəliyəbdi. Omilərimiz imkanları barıca öz hissələrini boşayabdi. Siz əzizlərdən həm inşallah bu videonu tərqatıb, öz hissələrinizi xoşlikə, hərəkət hissələriniz Allah razı bolədi inşallah. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem bittə hədisləri var ki, əddəlu kəfəili dedilər, dəlalət qılgıcı, o şey işli xuddi qılgıcı dedilər. Yani siz eğer siz sebepli, sizi gapingiz sebepli, sizi dalaletiniz sebepli kança iş kılınsa, o işe işte sahibi kıyenge kançalik belirse sizge hem dalalet kılıkçıge hem bu düşünce azizler mükafat acır. İnşallah Allah tarafından belirler. Allah Teala kılıyetken berçe hayırlı işlerinizi Allah dergahı da kabul etsin. İnşallah tezir o başlığınızı bitip, uzunma.